özlərinin, həm də valideynlərinin üzləri gülürdü. Çağırışçılar balaca rəqs qrupları ilə oynayıb sevinclərini belə göstərdilər. Salyan rayonunda gənclərin ordu sıralarına çağırılmasına start verilib. Rayon rəhbərliyinin, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin əməkdaşlarının, eləcə də ictimaiyyət nümayəndələrinin iştirak etdiyi tədbirdə valideynlərə övladlarının vətənin müdafiəsinə yollanması münasibəti ilə gözaydınlığı verilib. Mən bu gün fəxr edirəm ki, mənim oğlum hərbiyə xidmətə yola düşür. Mən arzu edirəm ki, bütün Azərbaycan millətinin bağları sağ gitsin, salamat gəlsin, bizim işğal olunmuş torpaqlarımız azad olunsun. Bugün oğlum əzamını hərbi xidmətə yola salan mən sevincim həddi tutu yoxdur. Ona görə ki, 6 ay bundan qabaq bir oğlum da Cavid bir dəqiqə əskəridədir. Çağırışçılar xidmətə yola düşərkən Quran kitabının altından keçərək bayrağımızı öpüblər. Mən bu gün fəxr edirəm ki, hərbi xidmətə yola düşürəm Azərbaycan Respublikasına xidmət etmək üçün. Bizim torpaqlarımızın 20% düşmən tapdağı altındadır və biz onları hər an azad etmək üçün hazırıq, hazırda olacaq. Sağ gedib salamat qalırıq hamımız. Ali komandan əmri olarsa bir an belə düşünmədən torpaqlarımızı işğaldan azad eləməyə həmişə hazırıq. Mingəçevirdə də gənc çağırışçılar böyük həvəslə hərbi